Gürcüce harada yaşayırsan olur Satskovrob. Satskovrob. Harada yaşayırsınız deyende bunun sonuna t gelir olur Satskovrobt. Satskovrobt. Harada sat sualına cevap verende yer adlarının sonuna dade şekilsi getirmemiz lazımdır demeli. Ve bu dade şekilsi Gürcü olur şi. Şi. Ve yer adlarının sonuna biz şi şekilsi getirdiğimiz zaman sözlerin sonundaki i harfi düşür. Mesela Tbilisi. Tbilisi i harfiyle bitir. Tbilisi de olacak Tbilisi. Tbilisi. Gördüğünüz gibi sonuncu i düştü ve şi şekilsi geldi söze. Mesela Tbilisi'de yaşayıram. Tbilisi Vtskovrob. Vtskovrob yaşayıram demektir. Ya da Rustavi olacak Rustavşi Vtskovrob. Orada da i düştü. Batumi Batumşi Vtskovrob. Marneuli Marneulşi Vtskovrob vesaire. Gürcü dilinde neçə yaşındasan deyəndə deyirik Ramdenitlisxar. Ramdenitlisxar. Neçə yaşındasan? Neçə yaşındasınız deyəndə xar sözünün sonuna t gəlir, olur Ramdenitlisxart. Ramdenitlisxart. Bu suala cavab verdiyimiz zaman yaşımızı deyirik və ondan sonra deyirik tlis var. Məsələn, tutmedi tlis var. Tutmedi 15 deməkdir rəqəmləri bilməyənlərimiz üçün. Ya da 16. Tekusmedi tlis var. Tekusmedi 16 deməkdir. 17. Çvidmedi. Çvidmedi tlis var. 18 olur tramedi. Tramedi tlis var. 19 gürcə olur tsxramedi. Tsxramedi tlis var. 20 olur otsi. Otsi tlis var. 21, otsda erti. Otsda erti tlis var vs. Deməli, öncə rəqəmi deyirik, ondan sonra da deyirik tlis var. Adın nədir deyə soruşanda deyirik Ragqviya. Ragqviya adın nədir? Adınız nədir? Yenə bunun sonuna t gəlir, olur Ragqviyat. Ragqviyat adınız nədir? Bu suala cavab verəndə öncə adımızı deyirik, ondan sonra da deyirik Mqviya. Məsələn, Seva Mqviya, Georgi Mqviya, Nino Mqviya və s. Öncə adımızı, sonra da Mqviya. Oxuyursan mı? Deyə soruşanda deyirik Stavlob. Stavlob oxuyursan mı? Buna biz ya da bunu cəmdə oxuyursunuz mu? Deyə soruşanda yenə sonuna t gələcək, olacaq Stavlobt. Stavlobt. Hə. Ya da bəli. Gürcə olur ki. Ki, hə deməkdir. Bəli olur diyax. Ya da xeyr deyə cavab verərik. Ara. Ara xeyr deməkdir. Harada oxuyursan deyə soruşanda deyirik Satstavlob. Satstavlob. Harada oxuyursunuz? Bunun sonuna t gələcək olacaq Satstavlobt. Satstavlobt. Məsələn, universitetdə oxuyuram. Universitet şivstavlob. Stavlob oxuyuram deməkdir. Həm də öyrənirəm deməkdir stavlob. Universitet şivstavlob. Kolej şivstavlob. Kolejdə oxuyuram. Akademiya şivstavlob. Akademiyada oxuyuram. Ya da skola şivstavlob, məktəbdə oxuyuram deməkdir. İşləyirsən mi deyə soruşanda deyirik muşaob. Muşaob işləyirsən mi? İşləyirsiniz mi? Bunun sonuna t gələcək olacaq muşaobt. Muşaobt işləyirsiniz mi? Harada işləyirsən olur sadmuşaob. Sadmuşaob. Ya da harada işləyirsiniz? Sadmuşaobt. Sadmuşaobt. Məsələ, cavab verək bu suala. Kafeşi vmuşaob. Kafedə işləyirəm. Vmuşaob işləyirəm deməkdir. Marketşi vmuşaob. Marketdə işləyirəm. Ofisşi vmuşaob. Ofisdə işləyirəm. Mağaziyaşi vmuşaob.
mağazada işləyirəm, restoran Şivmuşaov, restoranda işləyirəm və s. İndi gəlin, 3 feilin hallanmasını öyrənək. Bunlar çıxovrəba, yaşamaq feili, muşaoba, işləmək feili, sıçavla, öyrənmək, oxumaq feili. Birinci feilimiz çıxovrəba, yaşamaq, indiki zamanda belə hallanır. Mev çıxovrob, mən yaşayıram. Şen çıxovrob, sən yaşayırsan. İz çıxovrobs, o yaşayır. Çvən çıxovrobd, biz yaşayırıq. Tkvən çıxovrobd, siz yaşayırsınız. İsini çıxovroben, onlar yaşayırlar. Gələcək zamanda mən yaşayacağım. Mev çıxovreb, mən yaşayacağım. Şen çıxovreb, sən yaşayacaqsan. İs çıxovrebs, o yaşayacaq. Çvən çıxovrebd, biz yaşayacağıq. Tkvən çıxovrebd, siz yaşayacaqsınız. İsini çıxovreben, onlar yaşayacaqlar. Keçmiş zamanda. Keçmiş zaman 2'dir. Keçmiş bitmiş ve keçmiş bitməmiş. Keçmiş bitmiş olur. Arsuli, arsuli keçmiş zaman deməkdir. Keçmiş bitmişdə bu feil olacaq. Me vitxovre, mən yaşadım. Şen itxovre, sən yaşadın. Man itxovra, o yaşadı. Əvəzliyə diqqət yetirin, əvəzlik dəyişdi, oldu man. Biz yaşadık. Çvən vitxovret, biz yaşadık. Tkvən itxovret, siz yaşadınız. Mat itxovres, onlar yaşadılar. Keçmiş bitməmişdə. Mev çxovrobdi, mən yaşayırdım. Şen çxovrobdi, sən yaşayırdın. İs çxovrobda, o yaşayırdı. Çvən çxovrobdit, biz yaşayırdık. Tkvən çxovrobdit, siz yaşayırdınız. İsini çxovrobdinen, onlar yaşayırdılar. İşte ikinci feilimizə muşaoba işləmək feili. İndiki zamanda bu feil hallanır belə. Mev muşaob, mən işləyirəm. Şen muşaob, sən işləyirsən. İs muşaobs, o işləyir. Çvən muşaobd, biz işləyirik. Tkvən muşaobd, siz işləyirsiniz. İsini muşaoben, onlar işləyirlər. Gələcək zamanda me vimuşabeb, mən işləyəcəm. Şen imuşabeb, sən işləyəcəksən. İs imuşabebs, o işləyəcək. Çvən vimuşabebd, biz işləyəcəyik. Tkvən imuşabebd, siz işləyəcəksiniz. İsini imuşabeben, onlar işləyəcəklər. Keçmiş zamana keçək. Keçmiş bitmişdə mən işlədim. Mevi muşave, mən işlədim. Şen imuşave, sən işlədin. Man imuşava, o işlədi. Əvəzliyə diqqət yetir, əvəzlik oldu man. Çvən vimuşavet, biz işlədik. Tkvən imuşavet, siz işlədiniz. Mat imuşaves, onlar işlədilər. Keçmiş bitməmişdə. Mev muşaobdi, mən işləyirdim. Şen muşaobdi, sən işləyirdin. İs muşaobda, o işləyirdi. Çvən muşaobdit, biz işləyirdik. Tkvən muşaobdit, siz işləyirdiniz. İsini muşaobdinin, onlar işləyirdilər. Üçüncü feilimiz avla, öyrənmək, oxumaq feili. İndiki zamanda mev avlob, mən oxuyuram. Şen avlob, sən oxuyursan. İs avlobs, o oxuyur. Çvən avlobd, biz oxuyuruq. Tkvən avlobd, siz oxuyursunuz. İsini avloben, onlar oxuyurlar. Gələcək zamanda mev avli, mən oxuyacağım. Şen avli, sən oxuyacaqsan. İs avlis, o oxuyacaq. Çvən avlit, biz oxuyacağıq. Tkvən avlit, siz oxuyacaqsınız. İsini avliyan, onlar oxuyacaqlar. Həmçinin bu öyrənəcəm, öyrənəcəksən deyə də tərcümə olunur. Keçmiş zamanda mən oxudum ya da mən öyrəndim. Mevist avle, mevist avle, mən oxudum. Şenist avle, sən oxudun. Manist avla, o oxudu. Burada da man oldu əvəzlik. Çvənist avlet, biz oxuduq ya da biz öyrəndik. Tkvənist avlet, siz oxudunuz. Matist avles, onlar oxudular. Keçmiş bitməmişdə mən oxuyurdum, mən öyrənirdim. Mevst avlobdi,
Mən oxuyurdum. Şems avlobdi. Sən oxuyurdun. İs stavlobda. O oxuyurdu. Çön stavlobdit. Biz oxuyurduk. Tkön stavlobdit. Siz oxuyurdunuz. İsini stavlobdinen. Onlar oxuyurdular.